Mayın 19-da İbrahim Rəisinin helikopter qəzasında həlak olması ilə bağlı paylaşım edən 35 sosial media fəalı həbs edilib. Bunu kiber məkana nəzarət polisinin rəisi Vəhid Məcid deyib. Bununla yanaşı İbrahim Rəisi ilə bağlı təhqiramiz material dərc etdiyinə görə 80 sosial media kanalı bağlanıb, onların adminlərinə qarşı cinayət işi açılıb deyə polis rəisi bildirib. Qeyd edək ki, İran prezidenti İbrahim Rəisi Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahiyan, Təbrizin İmam Cüməsi Ayətullah Əli Al-Haşim, Şərqi Azərbaycan vilayətinin valisi Malik Rəhməti 19 mayda Şərqi Azərbaycan vilayətində baş verən helikopter qəzasında həlak olublar. Bugün Tehranda həlak olan şəxslərin vida mərasimi keçirilir.